Əuzü billahi minəşşeytanir rəcim. Bismillahir rəhmanir rəhim. Rabbişrah li sadri və yessir li əmri və hallul 'uqdatam min lisani yefqahu qouli. Şalom eləmi 67-ci səh yazısı mövzumuz Allahın istəkləri. Keçən dərsdə biz müqəddimə və giriş ünvanında bir neçə cümlənə qeyd etdik. Dedik ki, elmi iki növdür. Allahı insan iki növ dərk ilə dərkləyə bilər. Biri vasitəsiz elmi ilə, bir də vasitəli elmi ilə. Və sonra danışdıq dedik ki, dedik, eyniki bilə əhli olan, eyni müsəlmanlar hər ikisə Allah qəbul edir zatı, amma sıxətlərə barəsində ayrı-ayrı bularan fikirləri ola bilər. Putredçi ümmətlə isim nədir, sifət və fel nədir? Bunlar hamısı fərqli bir şeylərdir ki, Allahın adı, Allahın sifəti, Allahın feili. Yəni demənsə ki, biz 3 növ danışacağıq Allahın adları barəsində, sifətləri və feili barəsində. Ümmətlə bu e, kelam elmində Allahın sifətlərinin bəzisinin bedək dairəsi nə qədərdir? Yəni çox geniş söhbət olunur fikirə hamısı eynidir yoxsa fərqlidir? Deyir ki, yox. Bəzi oloqi bir də nə müəyyən bir məsələ adı onu bəzən adı unvan təyinlər. Bəzən isə sifətdir. Mən bir məsələn onu ad deyim, sifət deyim. Müəyyən bir məsəl formadı deyək. İndi bu addı sifətdir. Dəyiqləşmədiyü üçün fərqlənmədiyü üçün, yəni həm ad ola bilər, həm sifət ola bilər. Onda uyğun gəlir, bura da uyğun gəlir. O cəhddən belə məsələ çətinləşir. Allahın sifətlərinin mövzusunu 2 mərhələdə aşmaq olar. Biril bu da ümumi məsələlər. İkinci budur ki, xüsusi məsələlər. Ümumi məsələ budur ki, bu mərhələdə hər hansı bir xüsusi sifəti nəzərə almadan, yəni müəyyən bir biz bir dənə sifəti bəhs etmirik. Ümumi sifətləri. Müəyyən bir sifətləri nəzərə almadan Sifətlərin ümumi və oxşar xüsusiyyətlər aşdırılır. Sifət nə deməkdir ümətlə? Əvvəlcə sifətin özünü araşdırır. Heç birinə demir. Alınca, elm nədir, güc nədir, e, həy nədir? Bunları aşdırmır. Ümumən sifət nə deməkdir? Ümum mövzunu araşdırır və bu e, sifətlərlə bir-bir arasında əlaqəni oxşar səhdlər aşdırır. Bu bəhsəri Allahın sifətləri ilə bağlı üm um, məsələlər adlandırırlar. Yəni Allahın bə sifətləri ilə olan ümum bağlı üm um, um, məsələləridir. İkinci var xüsusi məsələləri. Burada nədir artıq sifətlərin oxşar cəhətlərini araşır. Məsələn eyni sifətdir. Baxsan ki, mənasında da təxminən eyni çıxır. Məsələn Xaliq, Fatir. Fatir də yaradandır, Xaliq də yaradandır. Quranda var Fatir surəsi. Nə də mənası? Allazi fatara semaveti vel ars. Allah yeri və göyləri nəlib yaradıb. Allazi xalqa semaveti vel ars. Allah yeri və göyləri nəlib yaradıb. İndi bu xalqlan fatir də rus xalik fatir. Düz bir nəticə itibarı ilə hər ikisinin mənasında yaratmaqlıq var. Amma bunların fərqi nədir? Mənalar eynidir, amma bula müəyyən səhvlər var. Bunu deyim bilək e, gəlmişəm. Deməli, ilş yaradılış fatirdir. Məsələn bir nəfər, gəl bir nəfər məsələn telefon yaradır, bunu fatir deməzlər. Xaliq deyirlər. Çünki artıq telefon yaranıb. Faturlu ki, ümumiyyətlə bu şərbələn yox idi. Bunu ilk dəfə bu ortaya çıxartdı. O Fatir, yəni ataladan Allah Taala başqa bir güc yoxdur ki, yeri göy yaratsın. Hələ inşadan budur və sonradan da bu olacaq. Sifətlərin bir-birinə olan oxşar cəhətləri, hər bir sifətin, o cümlədən ilim, qüdrət, həyat və sular sifətləri səciyyəvi xüsusiyyətləri. İlim nədir? Qüdrət nədir? Həyat nədir? Ümməta fikir verin əzizlər. Nə bir də e, nə çalam dərsi var. Çox gözəl dərsi idi. Çəşil Murad. Orda belə bir cümlə var, e, həm o çalam dəssində. Deyir ki, ümumiyyətlə bu kəlamın mövzularda, kəlamı kitablarda nəyə görə Allahın sifətlərinin sayında elm və qudretə sahiblər. Ah, Allahın sıfatı çoxdur. Məsəl ruzdan bəhs olunmur. Rəhman, Rəhimdən bəhs olunmur. Ax onlar sıfatdır. Niyə elm və qudrat? Niyə Kəlam kitablarında Allahın sifətləri mövzusunda elm və qudrat daha çox məşhur olunub və onlar daha çox bəhs olunur? Allahın rəhməti verməliyi, Rəhmanlığı, Rəhimliyi bunlardan yox. Niyə? Deyir çünki elmi olan bilir ki, mə Rəhmanlıq etmək lazımdır. Qüdrətli olan adam rəhm eləyə bilər təcərrürəm. Bu al e, bunun elmi olmasa, bilməz axı kime bağlışmaq ola, kim bağlışmaq olmaz. Bunun gücü olmasa, bağışlaya bilməz. Deməli kök nədir? Elm və qudrettir. Elm və qudreti biz isbatlaya bilsək e, və Allah təala da elm və qudretin olmasını anlasaq, deməli başqa sifətlər də ortaya çıxacaq. Bir növ bu o bizə qarına qalan o tağın kitdin açıldı. Qeyd edilək ki, hər iki mərhələdə qeyd olan məsələlər iki hissədə bəhs olunacaq. Birinci budur ki, sifətlərin isbəti. Nə deməkdir bu? Burada Allahda bir sıra sifətlərin olması isbat edilir. Bizə sifətlər onda var. O olunca sübut Bu bəsdə ilk öncə Allahın bu şəkildə kamil sifətlərin malik olması isbat edilir ki, Allah təala kamil sifətlərə malikdir. Hər hansı bir sifət onda yarımçıq deyil. Bizə elin var, amma yarımçıqdır. Kamilsən Allah təala önündədir. Sonra isə Allahın ayrı-ayrı sifətlərə malik olması təfərrutatla sübuta yetirir o, məsəl güc deyil başqa sifətləri də ortaya qoyulma sübut olunur. Məsələn, sonuncu mərhələdə Allahın alim, qadir, hay və bu kimi sifətlərə malik olması bir və ya bir neçə dəlillə isbat edilir. İkinci sifətlərin mənası və xüsusiyyətlərinin izahi. Dəyimiz kimi nəticə etparlan bir mənana verən amma iki fərqli sözün nə kimi fərqi var? Dil zahirdə mümkünü fərqləməsin. Am əslində isə fərqləri var. Burada Allahın sifətlərinin mənası və həqiqəti açıqlanır. Həmçinin Allahın sifətləri ilə məxluqların sifətlərini fərqləndirən cəhətlər izah olunur. Elm bizdə də var. Alata da var. Qüdrət bizdə də var. Alata da, da var, düzdür? bir bəndərdə olan sifətlə Allah təlidə olan eyni sətin fərqi nədir? Məsələn mən biləndim qalıq qalmasın də əzizlər. Biz alim ola bilərik. Oxuyaq, təhsil alaq, ustalarımızdan elməhli olaq mümkündür. Amma əlim deyilik. Ola da bilmərik. Alim sonradan olur, müvəqqətidir. İnsan oxuyur neçə yaşansır o alim 30 40 il 50, 50 60 80 100 günün dəhşi onun dəfnlənə demirlər alimin qaldırıldı ilə cənazə qaldırım İnsanı bu da ruh xanası artıq o elində yoxdur Məsələn biz demərik ki rəhmətli filancəs ə e, məsəlincə akademik alimdi deyənmərik alim idi dilə vaxtında Alim nə sorğancəli müvəqqətidir. Biz deyə bilərik, məsələn, çıxış verilir, flan kəs, flan kəs alimə. Bu olar. Amma demərək əlim şəxsə. Əlim Allah'a aidd niyə? Əlim sifəti əvvəldən var, axıra qədər də olacaq. Və kamildir. Alim bilir, ilmi var. Demir elimsizdir, amma elmi kamil deyil. Elmin kamilli əlimlidir. Elin məhs əlim məhsuna aiddir. Alim bizə aiddir. Allah həm də alimdir, həm də alimdir. Əsas onda nə var? Əlimdir. Əvvəldən var, axıra qədər də olacaq. Təhsillə də olmur bu. Biz təhsil alıb elməhli oluruq. Deyir Allahda olan və bəndədə olan sıfatlərin nə kimi fərqləri var? Deməli, Allahın sifətləri ilə bağlı üm məsələlər adlanan birinci mərhələlərin bəhsləri əsasən bunlardır. 1. Sifətlərin qisimləri. Burada da kəlam alimlərinin Allahın sifətləri ilə bağlı bəhs etdikləri təsnifatlardan danışılır və hər birinə aid olan terminlər açıqlanır. 2. Allahın sifətlərini tanıma mümkünlüyü. Bu bölümdə Allahın sifətlərini tanımaq, onlarla dəliq etmək mümkün olub-olmaması və bu zəmində olan bir sıra kəlamı nəzəri araşdırılır. Lakin mümkün də elə sət olsun ki, onu anlamaq biz bizim üçün çətin olsun. 3. Sifətləri tanımağın yolu. Biz necə ilahiyə tanıyaq sifətləri? Xas yollar var sifətləri tanımağın mümkünlüyü, mümkünlüyünü bəyan olundandan sonra bunun hansı formada həyata keçməsi araşdırılır. 4 sifətlərin müştərək izahi. Sifətlər də bunların bir-birinə oxşar şəyxlə, xüsusiyyətləri var. Burada Allahla məxluqlar arasında müştərək olan sifətlər, sifətlərin Allaha isnad, yəni nisbət verərkən hansı məna daşıdığı və Allahın sifətləri ilə məxluqların sifətləri arasındakı məna fərqi araşdırıq. Biz elmi bəndəyə nisbət verəndə nə anlıyırıq? Nə tuturu nəzərimizdə? Elmi Allah'a nisbət verəndə nə anlıyırıq və nə tuturu öz zehnimizdə? Kamil mənasında Allah'a, qeyri-kamil mənasında isə bəndə. 5-ci Xəma sıfatlarının ümmi şəkildə sübutu. Gəl sübut edək ki, Allah tarlada sıfatları var və hər birisi də kamildir, yarımçıq deyil. Burada Allahın bütün xəma sıfatlarına malik olması isbat edilir. 6-cı. Zatının sıfatlarla obyektiv əlaqəsi. Burada beyan etdik ki, Allahın sıfatləri zatla eynidir və onunla arasında hər hansı bir fərq var yoxsa yoxdur? Bu bəs atən səddə, təvhiddə araşdırılır. Məsələn misal vurum. Bir nəfər idmançı deyil. Cəb adidlər ki, sən dünya çempionusun. Bundan başqa heç nə maraqlı. Axı mən hara o idman hara, üstəlik dünya çempionu. Bu adama çempion satın ünvanlayırlar. İndi ona laiqi laiq deyil alındı. Yəni bu mövzulara söhbət olunacaq ki, Allah ilə biz müəssifəti veririk ha. Allah Allahın şanına yaraşırlaşmış. Məsələn, pis xüsusiyyətləri. Allah zalımdır? Hə, bu sifət Allaha vəsə necəcə ortaya? Yəni əlaqəsulmalıdı. 7-ci Allahının sifətlərinin təqlidi məsələ olması. Bura da əsas söz, budur ki, Allahı vəsf edərkən, yəni biz Allahın sıfatını tətəndirək, e, ancaq nəqli metoddan istifadə etmək lazımdır. Nədir nəqli? Yəni nəql olunmuş, nədir? Quran və hədis. Bunlardan çıfarətənəy, yoxsa Allahı hər cür kemal sifətlərin bəhs eləmək olar? Yəni nə deməkdir bu? Hədislərimizdə, aləmlərimizdə Allahla barəsində sifətlər qeyd olunub alimdir, dididir, güclüdür, vəsailədir. Dir elə bir insanın zehininə gəlsin xüsusiyyət, sifət mənasında. Həmin o sifət. Hədisdə yoxdur. Quranda da yoxdur. Biz illəyə bilərikmi? Məsələn belə yaxşı xüsusiyyət olsun. Illəyə bilərikmi? O yaxşı mənada onların sifət ki, hədisdə yoxdur on bizim zehrimizdə var və yaxşı nəticədir, yaxşı e, mənanadır, yaxşı sifətdir. Biz onu Allah'a aid edərik. Allahın sifətlə bağlı xüsusi məsələlər adı 2-ci mərhələdə, isə bəzi əsas sifətlər bu bölmədə izah ediləcək. 1-inci bu ki, sifətlərin mənası, geniş izahi. 2-incisi də ki, Allahın hər bir sifətinə Ayrı-ayrı dəlillər üz sıfatlar haqqında sualların araşdırılması. Assalamu alaykum, rahmetullah, Allahumma salli ala Muhammad wa ala Muhammad va ajl faracahum.